Şəhidlər qoymadı, ensin bu bayraq. Hər dalğası bir şəhidin ruhudur. Vətən iman yerim, vətən inancım. Bu vətən savaşı xalqın ruhudur. İkinci Qarabağ döyüşlərində iştirak edən sahil qəsəbəsinin ikinci şəhidi Kəlbiyev şair. Mən şəhid əskər, şoik Nami qollu Kəlbiyev. 1994-cü ildə anadan almışam. Müddətli hərbi xidmətdə olduğum vaxtlar Dələtəpə nöqtəsinin işğaldan azad edilməsində iştirak etmişəm.